Bismillahirrahmanirrahim. O xanım ki yayın istisində hicabı bağlayır, biri də deyəndə ki bu istidə onu niyə bağlayıbsan, o bilir ki cəhənnəmin otu Bakının 40 dərəcəsindən isti olacaq. O günə özün hazırlayır. Bu o səsi eşidir. Eşitməyin əlamətləri var. Eşitməməyin də əlamətləri var. Biri gəlir mənə ya başqasına deyir ki, mənim qulağıma səs gəlir. Mənə vergi verilir. Xəbər gəlir mənə gecələr. Başı xarabdır onun. Namazı soruşursan bilmir, orucu soruşursan bilmir, haramları soruşursan bilmir, halalları soruşursan bilmir. Kimin səsi gəlir sənə?